Salam dostlar, mən sizə artıq TripScore e, saytı barədə məlumat vermişdim. E, dostlar, deməli, e, saytda gündəlik tapşırıqlar var idi bu daily task yerindən. Əvvəlcə videoya baxanlar bilir. Həmin bu daily task yerindən gündəlik 1.25 dollar gəlir var idi. Sayta qeydiyyat olduqda bir günlük sınaq müddətli olan 50 dollar paket verilir və 24 saatdan sonra həmin paketim vaxtı bitir. Sonradan isə yenidən 20 USDT yatırmalısınız, çünki bu gündəlik tapşırıqlar açılsın. Deməli, dostlar, burada withdrawal management yeri var. Məsələn, mən indi bura öz TRC20 adresimi qeyd etmişəm. Burada daxil edirsiz TRC20 choose düyməsini basırsınız və burdan da ə, öz VST tələci 20 adresinizi qeyd edirsiniz. Sonra isə dostlar, account balans yerinə gəldikdə withdraw qismi var. Baxın burda withdraw. Həmin bu hissədən çıxarış etmək istədiyiniz məbləği, tutaq ki, 31 dollar məsələn, çıxarış etmək istəyirsinizsə 60 dollar. Bir də buda aşağıda withdraw metod yedə vaçib burda da USDT TRC20-ni seçirsiniz, choose-a basırsınız. Və aşağıda get, go to the cashout, yəni pul çıxarışına gedin düyməsinə basırsınız. Bundan başqa dostlar, sayta yatırım etmək istədikdə isə, baxın burda recharge kısmı var. Recharge-a basırsınız. Həmen də recharge kısmında ə yatırmaq istəd, etmək istədiyiniz depozitini etmək istədiyiniz məbləği yazırsınız. Tutaq ki, 50 dollar yazdım. Burda aşağıda go to recharge, recharge, yəni doldurmağa gedə basırıq yenidən. Qarşımıza belə bir ə, adres gəlir. Bura copy addressi kopyalayırıq. Və ə en sonda daxil oluruq biz Binance -ə burdan yatırmaya daxil olduqda daha doğrusu spot cüzdanında transfer bölməninə basırıq və həmin bu transfer bölümündə göndəriləcək məbləği bura qeyd edirik. Burdan çəkmə düyməsinə basdıqda bunun üstünə basırsınız kripto A ilə göndər. Burda ağ TRC20 ağ seçirsiniz. Bu hissəyə adres hissəsinə həmin adresi kopyalayıb yapışdırırsınız. Baq burdakı adresi kopyalayıb yapışdırdım mən. Və bura transfer haşı olur ki, burada məsələn, historidə sizin göndərdiyiniz pullar var ki, həmin o historidə qalır. Orda hash kodu var ki, transfer hash kodu. Onu da kopyalayıb bura yapışdırırsınız. Ə bir də aşağıda burda belə bir şəkil var ki, transaction kodu. Baxın, siz göndərdikdə Binance-lə transaction kodu var ki, həmin transaction kodunun da yanında kopyala işarəsi olur. Həmin yeri kopyalayırsınız və gətirib yapışdırırsınız bura. Sonra isə ən sonda go to recharge bölməsi var. Ç bu hissəyə basırsınız və pulunuzu çıxarış edəyə, depozit edə, edə bilərsiniz cəldik çıxarış ıı, etməyə. Çıxarış etmək üçün əvvəlcə öz ıı, adresinizi bura qeyd edirsiniz. Həmen adresə çıxarış etmək istəyirsinizsə. Sonra burda vizdrava gəlirsiniz. Baxın, burada vizdrava. Daxil olursunuz. Hə, sonra isə bura vizdrav eləmək istədiyiniz məbləği yazırsınız. Mən də bura tutaq ki 31.25 yazdın. Bu withdraw select və withdraw metodu, yəni çıxarış metodunu seçinə basıb TRC20 adresini seçirsiniz və burada ən sonunda go to cash out-a basırsınız. E, Başladıqdan sonra e, ən sonunda go to cash out. Yenə də Və burada sizə transaction kod gəlir ki, həmin transaction kod da sizin qeydiyyat olduğunuz vaxt çıxarış üçün olan transaction koddur. Və onu da belə daxil edirsiniz. Məsələn, mən transaction kodum başqadır. Sizdə başqa olmalıdır. Yəni bu siz özünüz təyin edirsiniz bunu. Və confirmə basdıqdan sonra həmin çıxarış sizə gəlir. Mən transaction kodunu səhifə yazdım. Bir də gəyəndən yoxlayım bunu. Aha. Gördünüzsünüzmü? Təsdiqləndi indi. Yəni burada da sizin partıqlıq kısmı var çıxarış edilən yerlərin hesabların pulların tarixçəsi yerləşir oradan da baxa bilərsiniz hər hansı sualınız varsa videonun reylər kısmında mənə bildirməyi unutmayın sağ olun sağ ol daq